Biz sizə internet üzərində ən çox axtardığınız varikozla bağlı olan sualları cavablandırmağa çalışacağıq. Varikoz nədir? Varikoz və ya varix dedikdə venanın genişlənməsi nəzərdə tutulur. Və bu genişlənmə əsasən səthi dəraltı venaları üçün xarakterizədir. Əvvəlcə qeyd edək ki, bizim ayaqlarımızda olan venoz sistem səthi və dərin venoz komponentlərdən ibarətdir. Dərin venoz sistem bilavasitə gördüyümüz kimi arteriyanın kənarı ilə gedir, sümüyün yaxınlığından keçir və dərində yerləşəndir. Səthi venoz sistem isə, hansı ki buna dəraltı venalar deyilir, bunlar adi gözlə görünməyən, lakin Doppler müayinəsində gördüyümüz venalardır. Ayaqlarımızda olan qanın 90-92% dərin venalar vasitəsilə ürəyə doğru daşınır. Yerdə qalan 8-10% isə səthi venalarla dəraltı venalar vasitəsilə ürəyə doğru daşınır. Venalarda olan qan ürəyə doğru qalxması üçün iki vacib komponent vardır. Bunun birincisi, ayaqlarımızda baldır nahiyəsində olan əzələlərdir. Hansı ki bu əzələlər yığıldıqda nasus funksiyasını görür və qanı ürəyə doğru qovur. Lakin ürəyə doğru vurulmuş bu qan yerin cazibə qüvvəsi, ağırlıq qüvvəsi hesabına geri qayıtmalıdır. Bu venaların içərisində qapaqlar mövcuddur. Həmin qapaqların bağlanması hesabına yuxarıya doğru, ürəyə doğru qalxan qan geri qayıda bilmir. Əgər hər hansı səbəbdən bu qapaqlarda qüsur varsa, qapaqlar bağlanmırsa, bu zaman qan geri qayıdacaqdır və şəklə diqqət etsək, sağ ayaq ilə sol ayaq arasında görüntü baxımından bir fərq vardır. Nə vardır? Ayaq şişkinir. Ayaq qızartmış bir formadadır. Yəni, qan geri qayıdan vaxtı bu problemlə rastlaşırıq. Ayaqlarımızda olan bu qapaq qüsuru həm dərin venalarda ola bilər, həm də səthi venalarda ola bilər. Dərin venalarda yaranmış qapaq qüsuru əksər hallarda, demək olar ki, praktik olaraq bütün hallarda, dərin venaların trombozundan sonra yaranır və praktik olaraq çox az rast gəlinən bir haldır. Səthi venalarda olan qapaq qüsuru isə praktik olaraq çox rast gəlinən bir durumdur və varikoz xəstəliyi dedikdə səthi venalarda olan qapaq qüsuru və bunun nəticəsində yaranmış problemlər nəzərdə tutulur. Ayaqlarda olan qan geri qayıdarkən, yəni qanın geri qayıtması zamanı nə baş verir? Ayaqda geri qayıtmış qanın hesabına şişkinlik, bundan sonra ayaqda o geri qayıtmış damarların hesabına venaların görüntüsünün qabarması, şişkinləşməsi, ayaqda ağrı, qıc olma, damar dartılması deyilən narahatçılıqlar yaranır. İrəliləyən zamanlarda bu ən çox topuq nahiyəsində dərinin rənginin tündləşməsi və müəyyən müddətdən sonra isə yaranın açılması, venoz sağalmayan bir yaranın əmələ gəlməsi ilə nəticələnir.